Salam xanımlar, bugün iftara çay içmək üçün beləncinə çox gözəl, çox dadlı, ləzzətli konfetlər hazırlayacağım. Bunun hazırlanma qaydası biraz brigadeira konfetinə oxşuyor, amma biraz fərqlilik var. Bunun üçün mən araxis götürdüm, araxis duzlu olduğuna görə onu yudum, duzunu. İndi isə tavada həm quruduram, həm də biraz qovuracağım. Bizə lazımdır karamel və skuşonka. Karamel və skuşonkanı bir öncəki videolarda paylaşdım evdə hazırlanma qaydasını. Bir tək qatılaşdırılmış süddən də hazırlamaq olar konfet. O zaman konfetlərin strukturası, dadı fərqli olur. Bugün bu ikisini götürəcəyik. Bir də araxis və yaxud da ürəyini istəyən bir çərəzi götürə bilərsiniz. Karamellə qatılaşdırılmış südü elə həmən tavada birləşdirib qoyacağım qazın üstünə pişsin. Deməli 200 ml karamel götürdüm və 500 ml qatılaşdırılmış süd götürdüm. Əslində ərzaqlar gözə yarı da götürmək olar. Dediyim kimi sadəcə karameli skuşonkadan az götürmək lazımdır. Dediyim kimi skuşonkadan da təhcəni hazırlamaq olar. Sadəcə konfetlər karamel datsın deyən burada karamel əlavə olunur. İndi bunun hamısını yaxşısına qarışdırıram və qazın üzərində tamamen qatlaşana kimi pişirəcəm. Konfetləri tökəcəyimiz qabı yaxşısına yağlayıram və hazırda saxlayıram, əlimin altında dursun. İndi bu konfetləri o qədər pişirəcəyik ki, bunun rəngi də çönəcək, özü də qatlaşacaq. Amma burada regulovka eləmək olar, yəni iris kimi olmasını istəyirsinizsə, çox pişirməli deyilsiniz. Zaten bu soyanda qatılaşacaq da. Amma mən istəyirəm ki, dişləmək olsun, yəni ki, biraz bərk olsun. Ona görə mən çox qatılaşana kimi pişirəcəm. Dayanmadan qarışdırmaq lazımdır, çünki dibi tuta bilər. Ta ki, o qədərə kimi pişirəcəm ki, tavadan özü aralaşsın. Yəni, bu karamel tavadan aralaşsın özü. Baxın, hələ ki, qatılığı belədir. Dediyim kimi, dayanmadan qarışdırmaq lazımdır. Əslində, iris kimi eləyib, sonra kvadratlara bölüb şokoladın içində bulamaq da olar. Çox qəşəng ideyadır. Yəni, adi konfet kimi, evdə hazırlamış korpus konfetləri kimi eləmək olar. Yəni, müxtəlif ideyalar var da, eləmək olar. Artıq karamel tavadan aralaşmaq istəyir və mən bu ərəfədə araxisləri əlavə edirəm. İki bir yerdə bişirim. Düşünürəm ki, bu qədər bəsdir. Bişib artıq. Artıq çevirmək, qarışdırmaq da çətinləşdiyinə görə düşünürəm ki, bəsdir. Yetərlidir. Və yağladığım formanın içərisinə töküb üzərini hamarlayıram və qoyuram otaq şəraitində soyusun. Bu arada qızlar, onu deyim ki, iftara bir dəfə medavik pişirmişəm bu duxovkada, bir dəfə də asitin piroqu pişirmişəm. Belə ki, tort pişirməyə hələ qorxuram, çünki düzdür, plitə təzədir, amma dilini bilmirəm. Bir dəfə yandıranda üstü qoşulur, bir dəfə söndürüb təzdən yandıranda altı qoşulur. Yəni, baş aça bilmirəm hələ ki, dilini tanımamışam, tapa bilmirəm. İnşallah dostlaşarıq və mən də sizinlə tortlar paylaşaram. Ona görə hələ ki, beləncinə böləcə şirniyyatlar hazırlayıram, peçenlər hazırlayıram, nə bilim, belə də. Konfetlərimiz artıq hazırdır, tam soyumuyub, illıqdır, amma qabı yağladığımıza görə, baxın, çox asanlıqla çıxır formadan. Tam soyumuyub deyən tez doğramaq istəyirəm ki, sonra lapda bərkiməsin. Amma çox biraz gücəndim, çox çətinlik çəkdim, çünki çox bərk konfetlərdir. Dediyim kimi, yumşaq olmasını istəyirsinizsə, elə çox pişirməyinizə ehtiyac yoxdur. Amma onu da deyim ki, çox dadlıdırlar, çox ləzzətlidirlər. Çünki 3 gözəl, 3 dadlı ərzaqdan hazırlanır. Hazırlamağa dəyər yəni. Buyurun, sizlər də hazırlayın. Dediyim kimi, duxovka ilə hələ dostluq eləyə bilmirəm. Ona görə pişirdiyim peçenlərdə yandırmışam. Hər dəfə motu pişirərdi bu kokoslu peçenləri. Bu səfər mən kokosun dibi idi deyən. Azca elədim, bələcə-bələcə elədim, amma onları da yandırdım.
Buyurun sizler daha hazırlayın. Həqiqətən də çox dadlıdır, məsləhətlidir. Hazırlayan hər kəsə nuş olsun deyirəm. Bizimlə qalın. Hələlik.